Sərhədlərin delimitasiyası məsələsində ermənlərin nədən belə təşvişə düşmələrini anlamaq çətin deyil. Çünki sərhəd elə bir nöqtədən keçir ki, oradan bütün Zəngəzur məhəllə tam ovucumuzun içərisindədir. Bu fikirləri Azərbaycanlı iş adamı Fərid Novruz peysbuk hesabında yazır. O məsələni daha aydın izah etmək üçün Google Earth proqramından üstə proyeksiyasını təqdim edir. Daha yaxşı başa düşmək üçün Google Earth proqramından üstə proyeksiyasında bunu görə bilərsiniz. Videoda axı həqiqət dövlət sərhədimizdir. Əgər fikir versəniz, Qaradağ'ın bir hissəsi biz tərəfə düşür. Bunu biz yox, Amerika GPS proqramı göstərir. Lakin yenə də məsələ görməsələsi deyil, yüksəkliklərdir. Onlarda hamsı haqlı olaraq biz tərəf düşür. Bizdə bizə aid olanı alacağıq. Kim danışırsa danışsın.